Ermənistan müharibəyə möhtacdır. OTV-nin verdiyi xəbərə görə bunu Siyasi İnnovasiya və Texnologiyalar Mərkəzinin direktoru politolog Mübariz Əhmədoğlu keçirdiyi mətbuat konferansında dedi. Qarabağ müharibəsinin Ermənistana hədiyyəsinin aclıq, yoxsulluq, miqrasiya olduğunu bildirən Əhmədoğlu hazırda Ermənistanın borclu olduğunu da vurğuladı. Bugün, indi bu dəqiqə Ermənistan 2,5 illik dövlət büdcəsi qədər borcu var. Bəlkə də artıq. Yəni, Ermənistanın dövlət büdcəsi 2,1 milyard dollardır. Dövlət borcu 4,7 milyardır. İcmal borcu, yəni xarici dövlətlərdən həm dövlətin, həm də dövlətə yaxın deyək ki, təşkilatların götürdüyü borcu 7,7 milyardır. Müharibənin hədiyyəsi budur. Politolog Rusiyanın Ermənistana qaz verməyəcəyini də söylədi. Qışda Dağlı Qarabağa qaz getməyəcək, Rusiya qaz verə bilməyəcək. Rusiyanın Dağlı Qarabağa qaz verməsi üçün hökmən Azərbaycandan sənəd imzalamalıdır. Demək, bu vaxta qədər Rusiya rəsmi sənədlə Azərbaycandan sənəd imzalamalıdır və 7 rayonu eləcə də deyək ki, məsələn, Dağlı Qarabağın üçün Azərbaycanın tərkibçisi tanımalıdır ki, Azərbaycan o sənədə imza atmalıdır. Siyasetçi Serj Sarkisyanın gizli əməllərindən də danışdı. Serj Sarkisyan Argentinada olanda Rusiyadan şikayət elədi ki, erməni xalqı Rusiyanın Azərbaycana silah satmasından narazıdır. Və ermənilər də bu vaxta qədər bizim o qabaq pambıq bəyləri kimi, quru bəylər kimi, bığına yağ çəkib gəzən bəylər kimi özlərin şişman göstərir ki, göy hər şey ermənilərin xeyrinədir. İndi açdı tökdü vəziyyəti ortalığa. Demək, vaxta qədər deyirdi ki, Rusiya Azərbaycana nə satırsa mənim xəbərim var. Rusiya mənsiz bir dənə Azərbaycana çöp də vermir. İndi birdən bəlli oldu ki, yox, tamam fərqli bir vəziyyət imiş. Yəni, Serj Sarkisyan o müsahibəsi ilə boynuna aldı ki, regionda hərbi balans Azərbaycanın xeyrinə dəyişib. Yəni, əslində sənin üçün, onun üçün, mənim üçün bu bəlli bir həqiqətdir. Mübariz bəy ərazilərin işğaldan azad olunması ilə bağlı yayılan şayələrə də açıqlama gətirdi. Qızım, o cür xəbərlər düzgün deyil, o cür xəbərlər dəhşət ziyanlıdır. Müharibə dövründə əhali arasında yalanın optimizm yaratmaq və bir saatdan bir gündən sonra optimizmin üstünün asılmağı bu milləti pis vəzifə salır. Rəqib tərəfin xeyrinə işləyən momentdir. Ona görə belə momentlərdə ən düzgün variant rəsmi dairələrin dediyinə qulaq asmaqdır. Hərbi ilə bağlı proseslərdə isə yalnız müdafiə nazirinə yayılan məlumatlara inanmaq lazımdır. Dünyada demokratiyanın da insan hüquqlarının da ağası Amerikadır. Şahanə Qədirli, Rasim Həmidi, OTV.